Şamaxı rayon ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan 20 aprel saat 14:30 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı ərazilərdə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində cənub küləyi izlənilir. Radarın prognostik məhsullarına alınmış məlumatlara görə yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə əsas yağmursuz, dəyişkən buludlu hava şəraitinin davam edəcəyi prognozlaşdırılır.